Dəyərli izləyicilərim, hər vaxtınız xeyir. Bugün sizinlə almalı, darçınlı piroq hazırlayırıq. Kəsim, baxın görün necə alınıb. İstəsəz, siz də mənimlə birlikdə hazırlaya bilərsiniz. Resept həmişəki kimi videonun altında qramla və qaşıqla qeyd olunacaq. Oxuyun. Yumuşaq, ətirli. Görün, nə qədər də gözəl alınıb. Mənim qabım 20 cm. Diametrdədir. Siz verdiyim reseptdən 24-26 cm'li qabda da hazırlaya bilərsiniz. Çox gözəl alınır. Bir azacıq hündürlüyü az olacaq. Almamızı içindəki tumları təmizlədik, doğradıq, dilimlədik və indi tavaya göndəririk. Tavaya 20 gram yağ əlavə elədim. Almaları bura boşaldandan sonra üzərinə 2 çay qaşığı da şəkər tozu əlavə eləyib 1-2 dəqiqə pörtlədəcəyim. Başından ayrılmırıq, qaşıqla qarışdıra-qarışdıra ki, almaların hamısı istilənsin, biraz yumuşalsın, həm də ki, rəngi qaralmasın. İndi xəmirimizi hazırlayaq. Xəmiri hazırlamaq üçün 2 yumurta, 1 çimdik duzdan istifadə edirik və bunu yaxşıca çalırıq. Çaldıqdan sonra üzərinə şəkər tozu əlavə edirik. Bu, haradasa 80 qramdır, 80-90 qram istifadə edə bilərsiniz. Bunu da qarışdırdıq. Qarışdırandan sonra üzərinə bitki yağı əlavə edirik. Bitki yağımız da 80 ml-dir. Daha sonra üzərinə 100 qram süd əlavə edə bilərsiniz. Qatıq əlavə edə bilərsiniz. Xama əlavə edə bilərsiniz. Hansı olursa olsun, fərq etməz. Onu yaxşıca qarışdırırsınız. Və artıq unu əlavə etmək olar. Unun deməli üzərinə qabartma tozu və vanil əlavə edib qarışdırırıq. Və duru ərzaqlarımızın üzərinə əlavə edib qarışdırandan sonra xəmirimiz hazır olacaq. Siftə bir balaca belə qarışdıraq ki, un uçmasın. Daha sonra mikserlə çox yox, un gözdən itən kimi dayanırsınız və bu cürə duru bir xəmirimiz alınacaq. Qaba yağlı kağız salın və xəmirin 3-də 1-ni boşaldırıq qabın dibinə. İndi tavada artıq soymuş almaları götürürük və əlavə edirik. Yarısını əlavə edirik, qalan xəmirdən biraz da əlavə edirik. Daha sonra qalan almaları üstündən əlavə edirik. Belə edirik ki, bir-birinə yapışmasın almalar. Belə birini düz, birini köndələn qoyun ki, xəmir arasına yaxşıca işləyə bilsin. Və qalan xəmiri bura əlavə elədik. Bir almanı isə dilimləyib üzərinə limon suyu sıxdım əlimlə. Qarışdırdım və düzürəm üstünə. 180 dərəcəli sobaya göndərirəm 35-40 dəqiqə işir. 35-40 dəqiqədən sonra çıxartdığım piroqumu çevirirəm. İndi qoyduğum kağızları buradan rahatlıqla çıxardıram. Kağızları yağlamaq yadınızdan çıxmasın. Və çevirirəm boş qaba. Gözləyirəm qalsın, soyusun. Soyuyandan sonra üzərinə şəkər kirşanı əlavə edə bilərsiniz. İstəmirsə bunu etməyə bilərsiniz. Video baxdığınız üçün təşəkkür edirəm. Like etməyi, rəylərinizi yazmağı, suallarınızı unutmayın. Sağ olun, sağlıqla qalın. Özünüzdən, ailənizdən müğayət olun. Gələn videolarda görüşmək üzrə. Xudahafiz.